Mərkəzi Seçki Komissiyasının maarifləndirmə proqramı çərçivəsində növbəti layihənin həyata keçirilməsi üçün artıq toplaşmışıq və müşahidə etdiyiniz kimi Mərkəzi Seçki Komissiyası intensiv şəkildə öz layihələrini həyata keçirir. Belə ki, bu layihələrin əsas məğzi müxtəlif seçki subyektlərinin kifayət qədər məlumatlı şəkildə seçki prosesində öz rol və vəzifələrinin öhdəsindən gəlməsidir. Və qeyd etmək istərdim ki, bugünkü tədbirin əsas məqsədi dairə seçki komissiyalarında fəaliyyət göstərən ekspert qruplarının üzvlərinin kifayət qədər məlumatlı şəkildə bu prosesi idarə etməsidir. Və qeyd etmək istərdim ki, sizlərə də yaxşı bəlli olduğu kimi, seçkilərə start verildikdən dərhal sonra seçki komissiyalarının atdığı ən mühüm addımlardan biri məhz bu ekspert qruplarının formalaşdırılmasıdır. Belə ki, bu ekspert qrupları vətəndaşların seçki hüququna dair müraciətlərinin araşdırılmasına məsuldur. Bu fəaliyyəti həyata keçirirlər və hər bir dairə seçki komissiyasında ekspert qrupu 3 üzvdən ibarətdir. Və bu ekspert qrupunun araşdırması nəticəsində məhz dairə seçki komissiyaları daxil olan müraciətlərlə bağlı müvafiq qərarlar qəbul edir. Və bugünkü tədbirin də əsas məqsədi həmin o ekspert qrupu üzvlərində hüquqi bilişlərin aşılanması, onların kifayət qədər bu proseslər barədə istər hüquqi, istər təcrübə baxımından yüksək məlumata malik olmasıdır. Və bu istiqamətdə də biz müxtəlif addımlarla bağlı bugünkü tədbiri də həyata keçiririk və eyni zamanda da hər dəfə olduğu kimi bugün də məlumat vermək istərdim sizə ki, ekspert qrupu üzvləri üçün də Mərkəzi Seçki Komissiyası ayrıca olaraq yaddaş kitabçası işləyib hazırlamışdı və həmin yaddaş kitabçası da artıq komissiyalarda fəaliyyət göstərən ekspert qrupu üzvlərinə təqdim olunub.